Mədə keçmə sonrası dəri sallanması olurmu? Bəli, mədə keçmə əməliyyatı olmuş insanlar əvvəlcə şişman olduqları üçün sanki dərilər dartılmış haldadır və bu zamanla boşalır. Təbii ki, yaş faktorundan asılı olaraq, dərinin tonusundan asılı olaraq dəri sallanması, dəri büküşləri hər kəsdə fərqlidir. Gənc insanlarda dəri sallanması az olacaq, nisbətən yaşlı şəxslərdə dəri sallanması çox olacaq. Ondan başqa, dəri sallanmasının az olması üçün kifayət qədər su qəbul etmək lazımdır. Kifayət qədər protein qəbul etmək lazımdır. Kollagen qəbul etmək lazımdır. Və arıqladığınız müddətdə çalışıb fiziki aktiv olmalısınız. Masaja getməlisiniz, idman etməlisiniz. Bu faktorları nəzərə aldıqda dəri sallanması da az olacaq. Və əgər siz 6 ay keçdikdən sonra dəridə sallanmalar, sinə, qarnın ön hissəsi və digər nahiyələrdə, qollarda, ayaqlarda sallanma hiss edərsinizsə tələsməyəcəksiniz. Çünki 6 ayda olunan estetik əməliyyat müvəffəqiyyətli olmur. Çünki bədən çəkisinin itirilməsi mədə keçmə əməliyyatından sonra 1 il, hətta il yarıma qədər davam edir. İl yarıma qədər gözləyəcəksiniz. İl yarımın tamamında əgər dəridə sallanmalar hiss edərsinizsə, bu zaman estetik cərraha müraciət edəcəksiniz və dəri üzərində estetik əməliyyat etməklə dəri konturlarını düzəldib bədənə gözəl bir görünüş bəxş edə biləcəksiniz. Ona görə də hər zaman öz cərrahınızın məsləhətlərinə vaxtında qulaq asın. Sağ olun, sağlıqla qalın.